fərqli kolleksiya toplamağa maraq bir çox insanda var. Sıradakı sujetin qəhrəmanı isə çaydan kolleksiyacısıdır. Gəlin Şəkinin baş Küngüt kənd sakini Sadiq Mustafazadənin maraq dünyasına bir nəzər salaq. Dünyanın 6 qitəsi və 65 ölkəsindən toplanan 350-yə yaxın müxtəlif rəng və ölçülü çaydan Şəkinin baş Küngüt kənd sakini Sadiq Mustafazadənin kolleksiyasında yer alır. Kolleksiyacı uzun illərdir topladığı çaydanları kəndin yaxınlığında, dağın zirvəsində özünün inşa etdiyi xüsusi məkanda sərgiləyir. Baş Küngüt kənd sakini Sadiq Mustafazadə 1995-ci ildə xarici ölkələrdən birinə səfəri zamanı belə bir çayniklə qarşılaşır və onu alır. Beləcə çaynik kolleksiyasının əsası qoyulur. Artıq 30 ilə yaxındır ki, Sadiq müəllim kolleksiyanı genişləndirməklə məşğuldur. Dünyanın istənilən ölkəsindən burada çaynik növlərinə rast gəlmək mümkündür. İxtisasca memar dizayner olan Sadiq Mustafazadə səyahət etməyi də çox sevir. Deyir, gəzdiyi ölkələrin hər birindən mütləq yeni çaydan alıb kolleksiyasına daxil edir. Bu işdə ona dostları və yaxınları da kömək olur. Maraq artdığını gördükcə, özümdə də bir həvəs yarandı ki, bunu biraz genişləndirim. Və bu çayniklərin əksəriyyəti bir 90% tam istifadəyə yararlı çayniklərdir. Yəni, suvenir kimi, muzey kimi deyil. Hansı çaynikdə istəsəniz, burada çay dəmləyib qonaqlarımıza ikram edə bilərik. Sadiq müəllim 30 il ərzində topladığı kolleksiyada yer alan hər bir çaydanın tarixinə və özəlliyinə bələddi. Müsahibim kolleksiyasını sərgilədiyi məkandan da bəhs edir. Bu məkan, bu mərkəz qayanın üstə tikilib, qayanı görürsünüz, qayanın düz üstündə tikilib, yaşıllıq ərazisidir, zirvələrin də göstəricisi budur. Məkanda birbaşa üstünə həkk olunmuş, çox adamdan verdiyi salam. Bir xəritədir bu. Bu məkanı ziyarət edənlər daha sonra çay süfrəsi ətrafında bir araya gəlir, pürrəngi, ətirli çaya qonaq olurlar. Azərbaycanımızın milli simvolu olan bu çayniklərdən gördüyü burada marağımızı cəlb elədi. Uşaqlar təklif elədilər ki, burada hansı çaynikdən istəsiz, onda çay dəmləyib içə bilərik. Sadiq Mustafazadənin hədəfi kolleksiyasını daha da genişləndirərək çayniklərin sayını 400-ə çatdırmaqdır. Rasim İslamov, Bəxtiyar Atayev, Aysən Ələkbərova, İTV Xəbər, Şəki.